Azərbaycan Texniki Universitetinin rektoru Vilayət Vəliyev Universitetin Xüsusi Texnika və Texnologiya Fakültəsinin dekanı Ramiz Hüseynovu vəzifəsindən azad edib. Bu barədə reporter Vilayət Vəliyev özü məlumat verib. Onun sözlərinə görə, Ramiz Hüseynov tələbələrə qanunsuz olaraq formalar tətbiq elədiyinə görə vəzifəsindən kənarlaşdırılıb. Stat, Ramiz Hüseynov işində nöqsanlara yol verdiyi üçün öz xahişi ilə vəzifəsindən çıxarılıb. Nöqsanı ondan ibarətdir ki, tələbələrə öz başına xüsusi geyim formaları tətbiq eləyib. Halbuki ona dəfələrlə xəbərdarlıq olunsa da, o buna məhəl qoymayıb. Bizim dərs sınamədə yazılıb ki, tələbələrə xüsusi formalar tətbiq edilə bilməz. O, tələbələrə məcbur edib ki, xüsusi geyim formaları alsınlar və formalarla bağlı pul yığılıb. İşdən çıxması ilə bağlı yazdığı ərizədə də öz məsuliyyətini boynuna alıb. Ərizəsində həmçinin yazıb ki, tələbələrin hər hansı iddiası olarsa cavab verəcək. Hətta həmin formanı geyinən tələbələri polislər saxlayıb. Soruşub ki, formanı hardan əldə etmisiniz? Sonra həmin tələbələr sərbəst buraxılıb. Statın sonu. Rektor qeyd edib ki, hazırda xüsusi texnika və texnologiya fakültəsinin dekanı vəzifəsinin icrası əvvəllər magistratura şöbəsində çalışmış Elçin Rızayevə tapşırılıb. Vilayət Vəliyev vurğulayıb ki, eyni zamanda Azərbaycan Texniki Universitetinin tədris hissəsinin müdiri İmran Yolçiyev səriştəsiz fəaliyyətinə və işində yol verdiyi nöqsanlara görə vəzifəsindən azad edilib. Onun yerinə isə pedagogika üzrə fəlsəfə doktoru Qəmər İsayevə təyin olunub.